Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün bu mövzuya toxunmaq istərdim. Toyuqların tökməsi. Çünki bir çox abunəçim, belə deyərdim, yazır. Toyuqlarımız tükünü tökür, bu nədəndir, yumurtadan kəsilirlər. Bu mövzuya toxunmaq istərdim. Deməli, əziz izləyicilər, bu ancaq ili tamam olmuş, yəni ikinci ilinə belə deyərdim də keçmiş. Yəni əgər cücələriniz keçən ilin martında çıxıbsa, bu ilin martında, aprelində bir illəri tamam olur və onlar bütün yay yumurtlayır. Deməli, payıza dönəndə sentyabrın axırından hardasa noyabrın ortalarına kimi onlar tüklərini tökməlidir. Yəni sentyabrın axırı da tökə bilərlər, oktyabrda da, oktyabrın axırı da və s. Düz noyabrın ortalarına kimi onlar tüklərini belə deyərdim, tökəcəklər. Bunlar yəni ilk öncə cavanlaşırlar, yəni o tüklərini tökəndə, belə deyim. Həm də bu yay tükündən qış tükünə elə bir keçirlər. Və onda artıq toyuqlar yumurtadan kəsilirlər. Həmçinin də uca havalar soyuyanda, indi bir çoxlar şikayət edir ki, toyuqlarım yumurtlamır, nədəndir? Uca artıq havalar soyuyur, yəni toyuqlar uca artıq yumurtadan kəsilir. Gün, belə deyərdim, gödəlir, qış gününə keçir. Ona görə mən videom var kanalımda. Orada toyuqların qışda yumurtlamaq üçün nə etmək lazımdır. Və bu tük töhməyə gələndə isə yəni toyuqlar tüklərini tökür. 2 ay fasilə verirlər yumurtlamaq azada. Bu fərələrdə olmur. Bu bildirçi belə deyərdi. 6-7 aylıqlarda o keçən ilki toyuqlarda olur. Və bunun da tez aradan götürmək üçün belə deyərdim. Çiktonik çox yaxşı vitamindir. Siz onlar belə deyərdim, tükünü tökəndə çalışıb çiktonik verməlisiniz ki, yəni çiktonik sizi bir ay qabağa salır. Yəni bir həftə 10 gün çiktonik verirsiniz ki, toyuqlar tez tükünü yığıb və yumurtlamağa başlasınlar. Yumurtlamağa da belə deyərdim, başlamaq üçün mənim kanalımda var şığı yandırmalısınız toyuq damında ki o şıxlarını elə bir uzatsınız, çünki qış aylarında havalar tez qaralır. Ondan sonra yemlərini, vitaminli yemlər verməlisiniz və yerlərini isti eləməlisiniz ki yumurtlasın. Yəni bunlara, bu üç şərtlərə riayət etsəz toyuqlarınız yumurtlayacaqdır. Yəni tük töhmək də bu normaldır, yəni bütün toyuqlarda olur. Ana belə deyərdim, toyuqlarda olur. Yəni şey payız aylarında uca artıq onlar tüklərini tökürlər. Həm bu cavanlaşma əlamətidir, həm də ki yay tükündən belə deyərdim, qış tükünə elə bil keçirlər. Ona görə bu bütün ümumiyyətlə heyvanlarda da olur, həmçinin quşlarda da. Yəni, bunlar tüklərini tökməlidir. Onun üçün də, bax, bu videonu çəkib paylaşmaq istədim sizinlə. Yəni, bu normaldır. Yəni, bu bütün toyuqlarda, quşlarda olur. Ev quşlarında, ev toyuq, hündüşkada, zatda, ördəkdə, zatda. Yəni, bütün mənim ördəklərimi də çəkib göstərəcəm sizə. Onlar da belə tüklərini tökürlər. Yəni, bütün ev quşları hamısı tüklərini tökür. Bax, belə əziz izləyicilər, hər kəsə təşəkkürlər. Nə qaranlıq qalsa kommentariyalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağım ki, sizin suallara cavab verin və az da olsa sizə kömək əlimi uzadım. Hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun və bizi izləməyi unutmayın. Mən də çalışacağım ki, imkan daxilində heç olmasa gündə bir video çəkim, sizinlə paylaşım. Yenə də hər kəsə təşəkkürlər. Videolarımıza like qoyun, kanalımızı izləyin və s. Çox sağ olun, minnətdaram. Sağ olun, əziz tamaşaçılar.